ki, mən adım Babur. Mən bu gün yenə sizlə özüm işləyən proyektini göstərəməm. Mən bu proyektimdə DHT 11 sensorundan faydalanıb, hazırda gündə çıxdıran elektroni termometrlərini yasadım. Bu DHT sensorumuz xanadəyi orta hərarətini hesablayıb, bizlərə çıxarıb bələdi. Bu çıxaran hərarət nəsə LCD displayimiz göstərdi bizlərə. Elektronik termometrlərə oxşab, bam, görsüb bələdi. Həmən həsən hərarətini ölçüdü bu sensorumuz. LCD displayə isə görsüb bələdi bizlərə. Bu, hazır bizlərin sensorumuz tüp patoşunu xananın hərarətini ölçəb bələdi. Bizə də hazır 24 qradı çıxdırdı. Xananın hərarəti 24 qradı çəkən demək. Əgər bu LCD displayimizin içənə bu sensorumuzun kodunu yazıb, yazış arkayı bizə LCD displayədə göstərdi bazı. LCD displayinin içinə yazmayımını özünü qoysaq az bizə komputerdə göstərədi. Lakin bizə real termometr gərək bu an üçün LCD displayinin içinə bunun kodunu yazıb qoyubmaz. Bizə də 24 gradus əkən bu xana xarələti. Demək bu xazı xana qızısa, bu an qızıydı, soğusa soğuydu bu. Bu termometrini temperatura ölçəyəndə bir şey səkb oladı, yəni hazır qısma nələdənməz. Fənələrdən üçün bu xəfsiz saplanadı. Bu mən sizlərə göstərək olan kişinə proyektimədir. Mən nə kütüklə, mən sizlərə yenə görsəməm. Bundan zor proyektlərini ətəmizlədi bizə.